Donald Trump seçki kampaniyasının əvvəlində elektrik avtomobilləri dəstəklədiyinə görə Joe Biden-i tənqid etmişdi. Düşünün, o, ABŞ-ın avtomobil sənayesinin ölümünə səbəb olacaq elektrik maşın mandatları vermək istəyir. Trump seçki kampaniyasının son ayında elektrik maşın şirkətinin baş icraçı direktoru Elon Musk'dan böyük dəstək aldı. O, nəsillər boyu ilk dəfə Amerikanın ən böyük avtomobil şirkətini yaratdı və bizim Amerikalı astronavtları kosmosa göndərə bilməyimizin yeganə səbəbi də onun raket şirkətidir. Elon, söz sənindir. Gördüyünüz kimi, mən təkcə MAGA deyiləm, tünd MAGA-yam. Trump qalib gələndən sonra Musk səmərəliliyin artırmasına kömək etmək üçün onun yeni hökumətinə qoşulmağa razılaşıb. Bundan əlavə, seçki günündən bəri Musk'ın Tesla şirkətinin səhmlərinin qiyməti 25% artıb və onun bazar dəyəri son 2 ildə ilk dəfə 1 trilyon dollar aşıb. Bəs elektrik maşın istehsalçıları Trump'ın Tesla şirkətinin rəhbərinin də daxil olduğu komandasından nə gözləyirlər? Sif Şikant Los Angeles'a keçirilən avtoshowda 4 mühərrikli tam elektriklə işləyən Draco Super maşınını nümayiş etdirir. Elon'un orada olduğunu, prezidentin də ondan məsləhət aldığını düşünmək çox həyəcan vericidir. Məncə bunun təkcə elektrik maşınları deyil, Amerikanın bütün sənayələri üçün çox güclü təsiri olacaq. Bizim məqsədimiz daha rəqabətli olmaqdır, xüsusilə də xarici rəqabət təhlükəsi fonunda. Trumpın idxalla tariflər tətbiq etməyi vəd etməsi fonunda ABŞ-da istehsal olunan elektrik avtomobilləri daha rəqabətli ola bilər. Cənubi Koreyanın avtomobil istehsalçısı Hyundai şirkətinin sözçüsü Miles Johnson deyir ki, şirkət Ioniq 9 elektrikli yük maşınını ABŞ-ın Georgia ştatında istehsal edəcək. Ioniq 9 orada istehsal olunacaq. Georgia-da həmçinin iki müştərək şirkətin akkumulyator zavodu açılacaq. Yeni akkumulyatorlar və avtomobillər ABŞ bazarında istehsal olunacaq. Yəni, biz ABŞ bazarına sadiyik. Elektrik maşını istehsalçıları həmçinin Trumpın elektrik maşını alıcıları üçün 7500 dollarlıq vergi kreditinə son qoya biləcəyini də nəzər alırlar. Ampere Şarj Sistemləri şirkətindən Can Thomas deyir ki, bu, bazarın inkişaf etməsinin bir hissəsidir. Ümid edirəm ki, nəyisə həmişəlik təşviq etmirsiniz. Günün sonunda ümid edirəm ki, təşviq bu sənayeyə təkan verəcək. Daha sonra isə o yavaş-yavaş geri çəkiləcək. Məncə, Avropada bunun belə olduğunu görmüşük. Avtomobillərlə bağlı məlumat kitabçası olan Kelley Blue Book-a əsasən, ötən il Birləşmiş Ştatlarda rekord 1,2 milyon elektrik maşın satılıb. Bu da ABŞ-ın avtomobil bazarının 7%-dən çoxunu təşkil edir.